Sevinç Vaqif kızının yaşadığı evde de heç aşkar olunmadı. Hər hansı bir sübut da yok idi. Heç kəs gözlənirdi ki, həbs olunsun. Belədir də məhkəmə qanununa da əhəmiyyət vermədi. Müstəntiq kimi qərarı ilə qadağa qoyulub. Yaxın qohumlarla görüş və zəng etmək hüququ yoxdur. Hafizə babanın həbsə saxlanması üçün maddi və prosessual əsaslar mövcud deyil. Məsələ budur ki, məhkəmə ümumiyyətlə əsaslandırmadı. Çox uzun müddət müşavirədə oldum və nəticə olaraq qətim kənd tədbiri seçilməli idi. Seçən məhkəmə deyildi. Başqa məcradı seçiblər, sadəcə elan olmasını məhkəməyə qoyublar. При задержании гражданина, проведении личного досмотра или обыска в его жилище полиция обязана объяснить ему его права и дать возможность связаться с близкими и адвокатом. Таково требование азербайджанского законодательства и международных конвенций, к которым присоединилась страна. Но законы соблюдаются далеко не всегда. У нас сохранилось демей біраз düzgün ifadə olmaz, daha çox oğurlanmaq demək məncə öz yerindədir. İnsanların kölə olduğu. Araz Aliyev, soçreditель политической платформы Третья Республика. В декабре 2023 года он был приговорен 25 суткам административного ареста и заявляет, что при задержании столкнулся с рядом нарушений своих прав. Tanımadığım insanlar, yəni sanki küçədə belə də olmalıymış kimi bir qrup insan məni oğurluyur və zorla üzərimdəki əşyaları götürür və üzərimdə axtarış aparır və ən önəmlisi xüsusilə də gedərkən və daha sonra 24 nömrəli polis bölməsində vəkilimin iştirakı olmadan qanunsuz dindirilmə prosesi həyata keçirilir və mən dəfələrlə müqayisə edirəm ki, vəkilim dəvət olunsun, ən azından ailə üzvlərinə məlumat verilsin və bunların heç biri həyata keçirilmədən özümə qarşı belə deyək də ciddi fiziki və psixoloji zorakılıq törədilməklə dindirilmə prosesi həyata keçirilir və bundan əlavə özümə və yaxınlarımın, belə deyək, dostlarımın əleyhinə ifadə verilməyə məcbur edilirəm istənilən halda və məndən tələb olunur ki, bu ifadələri imzalayım. Злоупотребление полномочиями со стороны полиции чаще всего происходит при политически мотивированных арестах. Другой член гражданского движения «Неда» Ильгиз Гахраман в 2016 году был приговорен к 5 годам и 5 месяцам лишения свободы по обвинению в торговле наркотиками. Он также вспоминает, что во время ареста столкнулся с похожим беззаконием и бесчеловечным отношением. Həm mənəvi, həm psixolojik zorakılığa məruz qalmışam, həm də fiziki zorakılığa məruz qalmışam. Bir həftə ərzində məni orada saxlayan bandizmin əməkdaşı vardı, Şahlar Cəfərov. O adam daha sonra İlkin Süleymanov keysində də adı hallandı. İlkinə işgəncə verənlərdən biri idi. O, məsələn, onun bir Tofiq adında sürücüsü var idi. Bütün gün orada olurdu. O, bütün gün məni ifadə üçün çağıranda səhər saat 10-dan 6-ya qədər onun otağında olurdum hər gün bir həftə ərzində. Və mənim əlimi qandallayırdı, bir qolumu qandallayırdı. O, və şoförün qoluna qandallayırdı məni. İkimiz bütün gün ondan olurdum. Və mən tualetə belə getmək istəyəndə onun şoföründən bir yerdə girmək məcburiyyətinə qaldım tualetə. Aktivist Nida утверждает, что в управлении по борьбе с организованной преступностью у него требовали подписать признание, что якобы обнаруженные при нём 3 kg 315 граммов героина он приобрел с целью перепродажи. Mənə dövlətin ayırdığı bir vəkili gətirdilər. Mən onunla imtina elədim. Mən dedim ki, mən bu vəkili istəmirəm. Mən öz vəkilimi istəyirəm. Orada bu məni tutan şöbənin rəisi Kərim Əlmərdanov var idi. Onda sonra adı ABŞ, onunla bağlı sanksiya imzaladı, sırf o adamın adı ilə bağlı. O Kərim Əlmərdanov mənə dedi ki, sən Amerikan filmlərinə çox baxmısan deyəsən, elə bir dünya yoxdur. Yəni sən vəkilin biz kim desək, o olacaq sənin vəkilin. Одним из наиболее частых нарушений при аресте критиков правительства является то, что ни членам семьи, ни адвокату не сообщают, где содержится этот человек и в чем обвиняется. Адвокат Зибейда Садыгова говорит, что тем самым право человека на защиту нарушается уже на самом первом этапе. Çox təəssüf ki, alacağımız da məlumat 2 gündən və yaxud da 3 gündən, 1 gündən sonra baş verir və həmin o aralıqda ki, biz məlumat ala bilmirik, həmin aralıqda artıq onun taleyini həll edəcək bütün belə deyim də, istintaq hərəkətləri aparılmış olur. Məsəl üçün, ondan etiraf edici ifadə alırlar, bəzi sənədlər var, ona imza elətdirirlər və sonradan biz həmin sənədlərin müdafiə hüququnun pozulması ilə alınmasını məhkəmədə sübuta yetirə bilmirik. Bu, bizə böyük çətinlik yaradır.
Və nəticədə həmin təqsirlənən şəxslərin taleyi həmin o bir gün və yaxud iki gün aparmış istintaq hərəkətlərindən həll olunur. По словам адвоката, нарушения закона в отношении людей, арестованных по политическим мотивам, продолжаются в прокуратуре, суде и следственных изоляторах. Və ən böyük problem və tək ölvünə yox, digər abzasın uşaqlarla da bağlı problem odur ki, məhkəmə həqiqətən də bu adamların qaçaqmalçılıq yolu ilə ölkəyə pul gətirib-gətirməməsini təsdiq edən heç bir sübuta baxmadan bu adamlar barəsində uzun müddətli həbs qəti imkan tədbiri seçdi. Və hazırda bu şəxslər hamısı Bakı İstintaq Təcridxanasında saxlanılır və hətta onlar barəsində biz dəfələrlə həbsdən şikayət etmişik, evdə ustaqlığı qəti imkan tədbirinin seçilməsi ilə bağlı müraciət etmişik. Məhkəmə bizim heç bir şikayət və vəsatətimizi təmin etməyib indiyə qədər. Baxmayaraq ki, əgər doğrudan da belə deyim, hüquq sistemimiz daha təkmil olsaydı və yaxud da belə bir qanunvericilik işləmiş olsaydı, bu saat Ülvi Gil həbsdə olmamalıydı. Находящимся в настоящее время в следственном изоляторе сотрудникам абзац медиа не позволяют встречаться и созваниваться с членами их семей. Адвокат поясняет, что запрет на телефонные разговоры, кроме прочего, лишает их права на качественную защиту. Европейский суд по правам человека в своем итоговом отчете за 2023 год сообщает, что Азербайджан входит в первую десятку стран по количеству направляемых в этот суд исков. По мнению некоторых экспертов, это связано с тем, что политическая среда в стране все более сужается, и оппоненты властей сталкиваются с судебной несправедливостью. Правозащитник Руфат Сафаров считает, что это связано с отсутствием в Азербайджане справедливого суда и с вмешательством органов исполнительных властей в следственный и судебный процесс, особенно когда это касается политически мотивированных дел. Çox təəssüf ki, bugün hüquq mühafizə orqanları və siyasi alğa malik olan işlərdə məhkəmələr dediyim kimi siyasiləşmiş pozisiyadan çıxış edirlər. Məsələnin əsas ümumi tərəfi bundan ibarətdir. Xüsusi tərəf isə budur ki, siyasi məhbuslara, vicdan məhbuslarına, sifariş əsasında həbs olunan şəxslərə qarşı həmişə əlahiddə münasibət olub. Məsələn, baş nazirin müavininin nəvəsi ehtiyatsızlıqdan bir neçə vətəndaşın həyatından son qoyub, həbsdən kənarda azad və sərbəst həyatını sürə bilər. Müxalifətdə olan Müsavat Partiyasının başqanı Arif Hacılının oğlu Orxan bəy isə bu halları törətməsə də belə, hər hansı bir ehtiyatsızlıq və ya qəsdən ictimai təhlükəli əməli olmasa belə sifarişlə həbsə atılır. Və ya götürək nazirləri, elə keçmiş nazir Səlim Müslümov. Mən də misalmək üzrə 27 milyon manatlıq vəsaitdən söhbət gedir. Adam bugün azadlıqdadır. Amma saxta da olsa müxalif fəallara iqtisadi sahədə cinayətlər üzrə iddianı irəli sürürlər. 300-400-500 манат üzrə adamları illərə məhkum edirlər. 24 января 2024 года Парламентская ассамблея Совета Европы на год ограничила полномочия азербайджанской делегации, в том числе по причине политически мотивированных арестов в стране. Организация заявила, что Азербайджан не выполняет основные требования, взятые на себя при вступлении в Совет Европы.